بسم الله الرحمن الرحيم. الدرس التاسع والعشرون. إيرمي دوكوزونزو درس. يعني ikinci cildin 29-cu dərsindəyik. Tuffahatun, tuffahatun alma deməkdir. İccasatun, armud. Burtuqalatun, portağal. Rinabatun, üzüm dənəsi. Unqudul rinabi. Rinab üzüm deməkdir, unqud da salxım deməkdir. Unqudul rinabi, yəni üzüm salxımı. Sallatun, səbət. في السلة عشرة تفاحة وعلى الشجرة تفاحة كثير تفاح كثير. في السلة عشر تفاحة دير سبتة عشر تفاحات عشر تفاحات يعني 10 alma var. Demişdir ki, 10-a qədər izafə şəklində və təkinin əks cinsində gəlir. Tuffahun iki cinsində, tuffahatun qadın cinsində olduğuna görə aşırı iki cinsində gəlmişdi. Və onun və cəmi də ki, izafə şəklində gəlir. Alma sözünün cəmi izafə şəklində bu cürünə gəlməlidir izafənin ikinci tərəfi kimi. Yəni, səbətdə 10 alma var. Və alə şəcərati tuffahun kəsirun. Və ağacda çoxlu alma var. Və ağacda çoxlu alma var. Əqtifu tuffahatan və əzəruhə fissəlləti. Əqtifu dərirəm deməkdir. Tuffahatandakı, yəni bir alma dərirəm. Və əzəruhə fissəlləti. Əzəru, yəni qoyuram deməkdir. Qoyuram onu, hə qaydır almaya. Yəni onu qoyuram fissəlləti, yəni səbətə. Yəni bir alma dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti ixtə əşrətə tuffəxətən. Və səbətdə 11 qələm olur. Demişdir, yakunu olur deməkdir. Fə bağlayıcıdır və yakunu olur. Fissəlləti səbətdə ixtə bir deməkdir qadın cinsində. Elə əxədə sözünün qadın cinsində işlənən formasıdır. Əşrətə tuffəxətən. Yəni, 11 qələm olur. Demişdi ki, 11-lə 12-də 1-lə 2 sayılan isimlə uzlaşır. Burada qadın cinsində olduğuna görə tüffəxətən qadın cinsində, sonu tənvin fətəyə ilə olmalıdır bu da. Yəni, sayılan isim əl artikılsız və təkdə olur. Və həmin bu isimlə də 11-lə 12-dəki təkliklər uzlaşır. Burada İxidə qadın cinsində gəlb, çünki bu qadın cinsindədir. 12-də də uzlaşacaq, amma 13-dən 19-a qədər əks cinsində olacaq. Aşirətə isə bütün saylarda bundan uzlaşır. Əgər 2 cinsindədir, 2-də qadın cinsindədir, qadın da olur. Burada qadın cinsində olduğuna görə, bu da qadın cinsində gəlir. Yəni, səbətdə 11 alma olur. Əqtifu tuffəxətən səniyyətən və əzəruhə fissəlləti. İkinci almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti ithnətə əşrətə tuffəxətən. Və səbətdə 12 alma olur. İthnətə də qadın cinsində. İthnə 2 cinsində idi. İthnətə qadın cinsində. Yəni, o 2 deməkdir. 2 deməkdir. Yəni ithrətə, əşrətə, yəni 12 qələm, daha çox 12 alma olur, yəni səbətdə. Əqtifu tuffəxətən səlisətən və əzəruhə fissəlləti. 3-cü almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti səlasə əşrətə tuffəxətən və səbətdə 13 alma olur. Gördünüz kimi 13-də artıq bu kişi cinsində oldu. Çünki qadın cinsində olduğuna görə alma sözü sayılan isim. 13-ün təkliyi kişi cinsində oldu. Aşirətə qadın cinsində amma təkliyi kişi cinsində oldu. Səbətdə 13 alma olur. Əqtifu tuffəxətən rabiətən və əzəruhə fissəlləti 4-cü
almanı darıram və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti ərbəə əşrətə tüffəxətən və səbətdə 14 alma olur. Əqtifu tüffəxətən xamisətən və ərəuhə fissəlləti 5-ci almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti 15 tüffəxətən və səbətdə 15 qələm olur. Əqtifu tüffəxətən sədisətən və ərəuhə fissəlləti 6-cı almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti 16 tüffəxətən və səbətdə 16 alma olur. Əqtifu tüffəxətən səbiətən və ərəuhə fissəlləti 7-ci almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti 17 tüffəxətən və səbətdə 17 qələm olur. Az 17 alma olur. Əqtifu tüffəxətən səminətən və ərəuhə fissəlləti 8-ci almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti səniyə əşrətə tüffəxətən. Burada səniyə olmalıdır. Səhvən, burada səni yazılmışdı. Üstündə fətəhə yox idi. Fətəhəni mən özüm qoymuşam. Əslində, burada fətəhə də olmalıdır. Yəni, 18 dedikdə, yəni burada fətəhə də olur. Və səbətdə 18 alma olur. Səniyə əşrətə tüffəxədən, yəni 18... Səməniyə əşrətə tüffəxədən, yəni 18 alma olur. Əqtifu tüffəxətən təsiətən və ərəuhə fissəlləti 9-cu almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti 19 tüffəxətən və səbətdə 19 alma olur. Əqtifu tüffəxətən 10 və ərəuhə fissəlləti 10-cu almanı dərirəm və onu səbətə qoyuram. Fəyəkunu fissəlləti 20 tüffəxətən və səbətdə 20 alma olur. 20 alma olur. Əşrinədir, əslində, əşrunədir adlı halda. Əşrinə burada təsirlik haldadır. Burada təsirlik haldasının gəlməsinə səbəb yakun olmalıdır. Çünki kənə yakunu feyli ismi adlı halda olur. Xəbəri isə təsirlik halda olur kənə yakunu feylinin. Burada yakunu feylinin xəbəri olmalıdır. Ona görə təsirlik haldadır. Lüğət. Tüffəxətun alma, iccəsatun armud. Portuqalətun portağal, rinəbətun üzüm dənəsi, səllətun səbət, səmənun qiymət dəyər. Təmrinu dərsi təsiri vəl əşərin, 20-ci dərsi, daha doğrusu 20-ci dərsi yox, 29-cu dərsin tapşırığı Əcib ənil əsiləti təliyyəti müşafəətən və kitabətən aşağıdakı suallara şifahi və yazılı şəkildə cavab ver. Kəm tüffəxətən fissəlləti səbətdə Kəm tüffəxətən fissəlləti səbətdə neçə alma var? Kəm portuqalətən fissəlləti səbətdə neçə portuqal var? Məsələn, buradakı sayılara uyğun cavab verə bilərsiniz. Kəm iccəsatən fissəlləti səbətdə neçə armud var? Kəm rinəbətən fil unqudi salxımda neçə üzüm dənəsi var? Kəm bintən fil xədiqəti baxçada neçə qız var? Kəm tələbətən fil mədrasəti məktəbdə
neçə tələb. Burada tələbətən sözü əslində tələbə sözünün cəm formasıdır. Yəni tələbələr deməkdir. Amma kəmdən sonra adətən yəni təkdə gəlir. İndi ola bilər burada tələbə yəni tək mənada nəzərdə tutulub, amma yəni tələbətən əsasən lüğətdə yəni cəm mənasında işlənir. Yəni tələbələr, yəni cəm formada. Bir cəmdə tullab, deyil, tullabun da yəni tələbələrdir. Tələbə sözünün cəmi. Yəni burada amma yəni tələbə kimi deyə, yəni məktəbdə neçə tələbə var? Kəm şəcaratan fil hadiqati bağçada neçə ağac var? Kəm imraatan fil mənzili mənzildə neçə qadın var? Kəm səmanu hazal kitabi bu kitabın qiyməti səman qiymət deməkdir, qiymət dəyərin. Bu kitabın qiyməti neçədir? Yəni neçəyədir? Yəni bu kitab neçəyədir? Məsələn burada qiymətini də qoyubdu. 15 real, real. Yəni 15 realadır. Yəni cavab verərkən yəni elə deyə bilərsən. Kəm səmanu sa kəm səmanu saati saatın deyir ki, saatın qiyməti yəni neçəyədir? Yəni saat neçəyədir? Məsələn 18 realdır yazıb burada. Məsələn burada deyə bilərsiniz xamsata aşara realan. Məsələn səmanu hazal kitabi xamsata aşara realan. Kəm səmanul qələmi qələmin qiyməti neçəyədir? 19 real göstərir. Kəm səmanul min radati stolun qiyməti neçəyədir? Əqtifu dərirəm deməkdir. Tufahətəndəki alma burada sayılan isim kimi qoyulub. Təmyizdir, yəni sayılan isim. Demişdi, sayılan isim burada gördüyünüz kimi 10, 12, 11, 13, ancaq 10-dan yəni yuxarı göstərir deyə, 10-dan yəni 20 arasıdır deyə, 19 arasıdır deyə. Ona görə yəni burada təmyiz yəni bu cür gəlir. Yəni 10-dan yuxarı təmyizlər bu cür gəlir. Tək, sonu tənvin fəthəli və əl artikulsuz yəni gəlir. Bu aktifu dərirəm, yəni məsələn 12 dənə alma dərirəm, 11 alma dərirəm, yəni ona uyğun yəni cavab verəcəksiniz. Dərs burada dərs deyəndə ki, yəni dərsin davamı da var. Yəni hədislər olacaq. Onu da növbəti videoda keçəcəyik inşallah. Salamat qalın.